Bilirsən ki, darıxıram, bilirsən ki, necəyəm. Nəfəsin kəsildiyi, düyümlərin qopduğu, boğazın düyümlənib daş kimi udulduğu, artıq bitmiş, tükənmiş, hisslərin qovulduğu, ürəyin istirabda, qəlbin hələ vurduğu o incitdiyin yerdə, sonu olmayan eşqin sözdə son yerindəyəm. Bilirsən ki, darıxıram, bilirsən ki, necəyəm. Nə bu yol sənə getməz, nə də səni gətirməz. İllər yoracaq bizi, bəlkə bir gün necəsə, bəlkə bir gün hardasa. Amma heç nə bu qədər bizi yandırmayacaq. Nə davalar, nə kavqa, nə də küs xatırlanar. Amma bir tək biz varıq, bu biz unudulmayacaq. Bilirsən ki, darıxıram, bilirsən ki, necəyəm. Birdən idi sevgimiz, bizdəki iki sərçə. İki azad sərçə tək uçub qanadlandıq biz hərəmiz ayrı səmtə. Amma o dən orada heç yerə getməyəcək. Onun qanadı yoxdur, onun da bizim qədər suçu, günahı yoxdur. Uçub qanadlanmaq da bizi incidər ancaq. Ona görə sevgilim, nə sən soruş, nə də mən. Bilirsən ki, darıxıram. Bilirsən ki, necəyəm. Bilirsən ki, ölürəm. Thank you.